birinci övladım tələf olduğu üçün mən burada yox, digər xəstəxanada. Bu klinikanı seçməkdə biraz tərəddüd edirdim ki, görən necə olar mən və körpəmin həyatı. Amma indi çox şadam ki, mən bu klinikanı seçdim. Doğrudan da çox savadlı kadrlar, həkim heyəti, medsestra, tibb bacıları. Hər kəs özlərin təşəkkürümü bildirirəm. Uşağa çox mükəmməl baxdılar burada, həmçinin bizim özümüzə də. Demək olar ki, özümüzü öz evimizdəki kimi hiss elədi. Bəlkə evimizdən də yaxşı nazımızla oynadılar bizim. Hər kəsə sonsuz təşəkkürümü bildirirəm. İnşallah ki, yenidən tam əmin olub seçə bildiyimiz bir klinik olacaq.